Əliyevlə Erdoğan Füzuli aeroportunu bu tarixdə açacaqlar. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan və Türkiyə prezidentləri İlham Əliyevlə Rəcəb Tayyib Erdoğan noyabrın 8-də Füzuliyə səfər edəcəklər. Yeni Sabah az xəbər verir ki, prezidentlər Şuşa şəhərinin azad olunmasının 1-ci il dönümündə Füzuli hava limanının açılışını edəcəklər. Qeyd edək ki, oktyabrın 5-i Bakıdan uçan Azala məxsus ən böyük Airbus A340-500 tipli sərnişin təyyarəsi sınav reysi həyata keçirərək, işğaldan azad olunmuş Qarabağın ilk hava limanında Füzuli Beynəlxalq Hava Limanında eniş edib. Bununla yanaşı elə həmin gün Azərbaycanın Silk Air aviaşirkətinə məxsus ən böyük yük təyyarələrindən biri olan Boeing 747-400 tipli hava gəmisi Füzuli Hava Limanına eniş edib. Bu təyyarə ilə Qarabağa ilk dəfə hava yolu vasitəsilə yüklər çatdırılıb. Sərnişin təyyarəsi ilə Bakı-Füzuli marşrutu üzrə uçuş müddəti təxminən 35 dəqiqə təşkil edir. Füzuli Beynəlxalq Hava Limanında uzunluğu 3000 metr, eni 60 metr olan uçuş əmmə zolağı istismara verilib. Belə bir terror hücumları yenə də gözlənilir ki, Kəlbəcərdə avtomobil karvanına edilən hücumla bağlı açıqlama. Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasında Azərbaycanın mülki hərbi kolonunun erməni silahlı birləşmələri tərəfindən atəşə məruz qalması onu göstərir ki, bəyannamənin 4-cü bəndi yerinə yetirilmədiyi halda ermənilər terroru davam etdirəcəklər. Bu fikirləri konkret az açıqlamasında politoloq Məhəmməd Əsdullazadə səsləndirib. O bildirib ki, Rusiya bölgədə silahlı erməni birləşmələrinin qalmasına bununla da öz sülh məramlı fəaliyyətini davam etdirməyə çalışır. Ermən silahlı birləşmələrinin hücumu ilk və son deyil. Belə bir terror hücumları yenə də gözlənilir. Ona görə də mütləq şəkildə qanunsuz erməni silahlı birləşmələri çıxarılmalıdır və onlara qarşı sərt tədbirlər görülməlidir. Ümumiyyətlə, silahlı erməni birləşmələri ərazilərimizdə qaldıqca bəyannamənin 7-ci bəndinin yerinə yetirilməsi mümkün olmayacaq. Yazarlar Məhəmməd Əsədullahzadə politoloq əlavə edib ki, Azərbaycanın qalibiyyəti və regionda diktə edən tərəf olan Türkiyə ilə hərbi ittifaqı İranın hərbi təhdidlərinə qarşı sərt cavab verməsi ilə nəticələnir. Belə olan təqdirdə Azərbaycan kiçik bir ərazidə qanunsuz erməni silahlı birləşmələrinin qalmasına və onların bu kimi təxribatlara əl atmasına dözümlü yanaşmamalıdır. Əgər ermənilərin atəşi nəticəsində vətəndaşlarımız şəhid olsaydı, bu çox ciddi bir prosesə çevriləcəkdi. Azərbaycan xüsusi təyinatlıları Şuşaya bu yolla irəliləyib Avanisyandan etiraf. İkinci Qarabağ müharibəsi zamanı Ermənistanın təbliğat kampaniyasının əsas simalarından biri Müdafiə Nazirliyinin rəsmi məlumatlarını bölüşən keçmiş mətbuat katibi Artsulun Avanisyan uzun fasilədən sonra müsahibə verib. Yeni Sabah az xəbər verir ki, keçmiş mətbuat katibi Şuşa və Hadrut döyüşləri barədə danışıb. Avanisyan Hadrutun azad olunması zamanı Azərbaycan ordusunun taktiki manevr işlədərək hücumun ən az gözlənildiyi istiqamətdən qəsəbəyə daxil olduğunu etiraf edib. O, həmçinin Şuşanın azad olunması üçün ordumuzun istifadə etdiyi marşrut barədə danışıb. Son vaxtlara qədər azərbaycanlıların Şuşaya hansı yolu irəlilədiyi sual altındaydı. Amma aydın oldu ki, Hadrutdan Şuşaya gedən istiqamətdə hələ müharibədən öncə yol tikintisi başlanmışdı. Həmin yarımçıq tikilən yolla azərbaycanlı xüsusi təyinatlılar Dağmışa masivlərini keçərək Şuşaya doğru irəliyib deyə Avanisyan açıqlama verib. O, müharibə zamanı cəmiyyəti aldadan dezinformasiyalar yaydığını etiraf etsə də, bunun məsuliyyətini Ermənistan və Qarabağdakı qondarma rejimin hərbi rəhbərliyinin üstünə atıb. Ermənilərin Xankəndidən köçü intensivləşir. Faktlar: 44 günlük vətən müharibəsindən sonra üç tərəfli sazişin imzalanmasının ardından Ermənistan və Rusiya Kivi dinc sakinlərin Qarabağa qayıdışı barədə yorulmadan yazırdı. Biz isə Azərbaycan tərəfi olaraq anlayırdıq ki, onlar daimi yaşayış məqsədi ilə deyil, evlərini satıb getmək məqsədi ilə geri qayıdıblar. Axaraz xəbər verir ki, bu barədə Caliber layihəsinin YouTube kanalında yayımlanan növbəti sujetdə bildirilir. Ermənistanın List Am, Full Am kimi daşınmaz əmlak saytları, eləcə də ixtisaslaşmış Facebook səhifələrinin monitorinqinə əsasən müəyyən olunub ki, cari ilin 3-cü rübünü olan vəziyyətə görə Xankəndidə 114, Xocavənd şəhərində isə 64 yaşayış yeri satışa çıxarılıb. Xankəndidə evlərin hər kvadrat metrinə görə orta qiyməti 600-650, Xocavənddə isə 600-800 dollar arasında dəyişir deyə video materialda bildirilir. Nikola Putinin görüşündən sonra yük karvanına atəş. Qarabağda erməni terrorçular su qovuşandan Kəlbəcərə gedən mülki avtomobil karvanına atəş açdı. Bu, 10 noyabr bəyanatının 4-cü bəndinin erməni qoşunların çıxarılması icrasının zərurliyini bir daha gündəmə gətirir. Oktyabrın 12-sində Putin-Paşinyan görüşü keçirildi. Oktyabrın 13-də Əliyev İtaliya mediasına müsahibəsində Rus sülh məramlılarının fəaliyyətini müsbət qiymətləndirdi, həm də həll etməli olduqları müəyyən məsələlərin olduğunu vurğuladı. Əliyev erməni qoşunların çıxarılması haqda Soçi görüşündən öncə həm də ilk dəfə Anadolu Agentliyinə müsahibəsində açıqlamışdı.
Soçi görüşünde xüsusilə bölgədə əməkdaşlıq platformasının yaradılması istiqamətində razılığın olduğu ehtimalı ön plandadır. Proseslərin inkişafı bunu göstərir. Paşinyanın Moskvada Putinlə apardığı danışıqların da əsas məzmunu üç tərəfli bəyanatların icrası regional əməkdaşlığın qurulması üzərində idi. Bu görüşdən sonra ermənilərin mülki karvanı ateşe tutması 4-cü bəndin icrasının ciddi əsas yaradı. Moskva və Ankaranın istədiyi əməkdaşlıq platforması üçün Bakı və İrəvan arasındakı məsələlər həll edilməlidir. Bu prosesdə əsas punktlardan biri də qoşunların çıxarılması olmalıdır. Putin Paşinyan görüşündən sonra oktyabrın 13-də Moskvada Kiril Paşazadə və Qareginin birgə bəyanatında vurgulanan Azərbaycan və erməni xalqları üçün birlikdə yaşamaqdan başqa gələcək yoxdur sözləri də baş verənlər fonunda təsadüfi deyil. Rəsmi Bakı Qarabağdakı ermənilərin Azərbaycan cəmiyyətinə inteqrasiyası ilə bağlı dövlət proqramı hazırlayır. Xankəndiyə qanunsuz yük aparan İranlılar azad edilib. Bugün bəzi kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə gömrük orqanları tərəfindən saxlanılan İran İslam Respublikasının vətəndaşları olan sürücülərin öz ölkələrinə qaytarılmaları barədə həqiqətə uyğun olmayan məlumatlar yayılıb. Dövlət Gömrük Komitəsindən Axar Aza bildirilib ki, İran İslam Respublikasının vətəndaşları Bərzigər Hacı Cəfər Qəzənfər və Novruzi Şahrut Heydərin Ermənistan Respublikasından Azərbaycan Respublikası Xankəndi şəhərinə sənədlərdə və gömrük eyniləşdirilməsi vasitələrinin aldatma yolu ilə istifadə etməklə Azərbaycan Respublikasının gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirmələri, habelə Azərbaycan Respublikasının mühafizə olunan dövlət sərhədinin müəyyən edilmiş sənədlər olmadan və nəzarət buraxılış məntəqələrindən kənarda qanunsuz olaraq keçdiklərinin müəyyən edilməsi faktına görə 16 sentyabr 2021-ci il tarixdə Dövlət Gömrük Komitəsi Əməliyyat İstintaq Baş İdarəsi İstintaq və Təhqiqat İdarəsində Azərbaycan Respublikası CİM-nin 206.3.2 və 318.2-ci maddələri ilə başlanılmış və istintaqa aparılır. Onların öz ölkələrinə qaytarılmaları ilə bağlı yayılan məlumatlar həqiqəti əks etdirmir. Putindən Cənubi Qafqazla bağlı çağırış. Lazım gələrsə birgə xüsusi əməliyyatlar. Əfqanistanda baş verən son hadisələrin Cənubi Qafqazdakı vəziyyətə təsir edə biləcəyini yaxşı bilirik. Publika Azranovosti istinadla xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin MDB ölkələrinin təhlükəsizlik orqanları və kəşfiyyat xidmətləri rəhbərləri ilə görüşündə deyib. Bu baxımdan Əfqanistan sərhədindəki vəziyyəti daim izləmək, silahlılara qarşı hazır olmaq, bunun üçün güc strukturlarının işini əlaqələndirmək və lazım gələrsə birgə xüsusi əməliyyatlar keçirmək vacibdir, Rusiya lideri əlavə edib. Putin vurğulayıb ki, MDB ölkələrinin kəşfiyyat xidmətlərinin vəzifələrindən biri Əfqanistan ərazisindən potensial təhlükələri zərərsizləşdirməkdir. Mərkəzi Asiya, Cənubi Qafqaz və digər regionlar üçün ortaya çıxan potensial təhdidlər bu ilin sentyabrında Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının və Şanxay Əməkdaşlıq Təşkilatının sammitlərində ətraflı müzakirə olunub. Əlbəttə ki, biz bu mövzunu qarşıdakı MDB sammitində də nəzərdən keçirəcəyik. Xatırladaq ki, bugün MDB ölkələrinin təhlükəsizlik orqanları və kəşfiyyat xidmətləri rəhbərlərinin kəşfiyyat fəaliyyəti ilə bağlı konfransı keçirilib. Onlayn tədbir Azərbaycan, Belarus, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Türkmənistan və Özbəkistan nümayəndə heyəti qatılıb.